iş və təmpərvərliyə dək gəlib çatdı. İkinci erməni qlobal samitində güya Nikol Paşinyan həddindən artıq səmimi olub, özünü səmimi göstərmək də bir manipulyasiya üsuludur. Konkret az məlumat verir ki, bunu Hraparakam saytında erməni jurnalist Tasmik Babacanyan yazıb. O Paşinyanın dediklərini yada salıb, indi bir şey deyəcəyəm. Yalnız bunu ailəmə bölüşmüşəm. Bu mövzuda hətta ən yaxın komanda yoldaşlarımla belə danışmamışam. Başnazir olduğumuz 2018-ci ildən bəri mövcud olan ən böyük problemimiz vətənpərvərliyimiz idi. Maraqlı olan nədir, bilirsinizmi? O, ailəsi ilə yalnız vətənpərvərliyin dağıdıcı tərəfindən danışıb. Komanda yoldaşları ondan qorxduqları üçün onlarla danışmayıb və yaxşı olardı ki, o vətənpərvərliyi mövzusunu ictimai tribunada müzakirə etməyədi. Yalnız ailəsi ilə danışardı. Səbəbi isə onun vətənpərvərliyini ancaq ailəsi anlayacaq. Yalnız onun ailəsi başa düşəcək ki, Qarabağın keçmiş separatçı rejimi nəzərdə tutur təhvil verilməsi və əhalinin Ermənistana köçürülməsi vətənpərvərliyin nəticəsidir. Şuşanın təslim olması böyük vətənpərvərlik aktı idi. Zəngəzurda yolun açılması, əsas magistralın bağlanması vətənpərvərlik idi və ümumiyyətlə Ermənistanın öz sərhədindən çıxarılması vətənpərvərliyin ən parlaq nümunəsidir və müharibəni dayandırmamaq, on minlərlə qurban və əlil vermək sizin vətənpərvərliyiniz son fəryadıdır. Və dəhşətli nədir bilirsinizmi? Bildirir, mənim ən böyük problemim vətənpərvərlik idi. Yəni, öz problemlərinə narazı olan ölkə qeyri-vətənpərvərlər kərvanına çevrilmək istəyir. Və nəyə təbliğədir? Niyə indiyə qədər vətənpərvərliyi mühazirəsini gizli saxlayıb və indi açıqlayır? Bərəkətli zəmin yaratdımı, komanda yoldaşlarını sustura bildimi, o vətənpərvərlik kampaniyasına başladımı, gəlibdi bafı. Əgər mən vətənpərvər olmasaydım, bu Ermənistanın maraqlarına vurduğum ən böyük zərbə olardı. O vətənpərvərliyin dağıdıcı tərəfindən danışır və bildirir. Bu vətənpərvərlik modeli Ermənistan dövlətinin olmaması üçündür. Sizin vətənpərvər olduğunuzu ancaq həyat yoldaşınız etiraf edəcək, çünki vətən sizin və onun üçün heç nədir. Bu mövzunu ailənizdən kənara çıxarmayın.